Polşa fortepiano məktəbinin banisi sayılan Frederik Chopin bu musiqi alətində ifa etməyi ilk olaraq anasına öyrənir. Çox keçmir ki, onun musiqi olan sevgisindən yalnız doğmaları deyil, ətrafdakılar da xəbər tutur. 5 yaşında konsertdə ifa edən Chopin, 7 yaşında o dövrün məşhur Polşa pianocusu Wojciech Żywnyjin sinfinə daxil olur. 5 ildən sonra gənc Frederik əsl virtuoz pianocuya çevrilir. Chopin'in barmaqlarından çıxan musiqinin sədası çox keçmir ki, bütün Avropaya yayılır. O, şəhər-şəhər, ölkə-ölkə gəzərək insanlara təkcə musiqi bağışlamır, həm də sevincini, kədərini sevdiyi alətlə bölüşür. Çünki ak-qara dillər Chopin'in istirablarının ifadə vasitəsiydi. Bəstəkar Almanya'da çıxışı zamanı Varşavada baş verən inqilabdan xəbər tutur. İnqilab onu vətəninə həsrət qoy və o, Parisə, mədəniyyət paytaxtına köçür. Chopin həyatını Parisə bağlasa da ürəyi daim Polşa ilə döyünürdü. Polşa folkloru, rəqsləri, nəğmələri ilə mənəvi qida alan bəstəkar əsərlərinə yalnız istirablarını deyil, vətəninin ruhunu da qatırdı. Onun polonezləri, mazurkaları Polşa ruhunun musiqi dili ilə təsviri idi. Chopin'in kısa ömrü vətən həsrəti ilə, bir də yaşlı George Sand'la uğursuz sevgisi ilə keçir. Məhz sevgisi onun sağalması xəstəliyi olur. Chopin'i vəsiyyətinə görə Paris'teki Perlaşis qəbri sandığında musiqiçi Luigi Kiburini və İtalyan bəstəkarı Vincenzo Bellini'nin yanında dəfn edirlər. Bəstəkarın ürəyini isə Varşavaya, müqəddəs xaç kilisəsinə göndərirlər. Frederik Chopin'in ürəyi illərdir ki, kilisə divarlarında döyünür. Ruhu isə hər yerdədir, ən çox da sevənlərinin qəlbində. Ülviyə Heydərova, Mədəniyyət Xəbərləri.